Rusiyanın Tatarstan Respublikasında 5 mərtəbəli binanın 4-cü mərtəbəsində qaz sızması nəticəsində güclü partlayış baş verib. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə, partlayış nəticəsində mənzil yarasız vəziyyətə düşüb. Ümumilikdə 6 mənzil dağılıb. 4 nəfər 2004 və 2010-cu il təvəllüdlü qardaşlar, 1951-ci il təvəllüdlü kişi və 1999-cu il təvəllüdlü qız ağır xəsarət alıb. Yaralılar xəstəxanaya yerləşdirilib. 1999-cu il təvəllüdlü qızın həyatını xilas etmək mümkün olmayıb.